Torpaqlarımızı 30 illik işğal altında saxlayan erməni bandalarına qarşı yetər artıq deyib ayağa qalxan Azərbaycanın şanlı ordusu ərazi bütövlüyümüzün bərpası üçün 2020-ci il sentyabrın 27-si düşmənə qarşı əks hücuma keçdilər. 44 günlük savaşda ordu sıralarında müddətli həqiqi hərbi xidmətdə olan əskərlərimiz içərisində də bacarığı, təpəri ilə düşmənə layiqli cavab verən oğullarımız da az deyildi. Ağayev Ülvünün hərbi xidmət illəri 2-ci Vətən müharibəsi zamanına təsadüf etdi. O, 44 gündə əldə edilən qələbə sevincini bizlərə yaşadan qəhrəmanlarımızdan oldu. Ağayev Ülvi Maqsudoğlu 2001-ci il dekabrın 4-də Kürdəmir rayonunun Ərəb Qubadlı kəndində dünyaya gəlir. O, vətənpərvər deyilənlərə görə adı kimi pak, təmiz qəlbli bir gənc idi. Ülvi orta məktəbi bitirdikdən sonra 2020-ci ildə vətən borcunu yerinə yetirmək üçün Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli həqiqi hərbi xidmətə çağırılır. Tərtər rayonunda hərbi xidməti zamanı 2-ci Vətən müharibəsi başlayır. Ülvi Laçın uğrunda, Suqoruşanda, Talış kəndi istiqamətlərində torpaqlarımızın işğaldan azad olunması naminə igidliklər göstərir. O, oktyabrın 2-sində Ağdərə istiqamətində gedən ağır döyüşlərdən birində şəhidlik zirvəsinə ucalır. Qələbəni bizlərə yaşadanlardan biri olan Ağayev Ülvünün nəşi Kürdəmir rayonunda qürur hissi ilə torpağa tapşırılır. Ölümündən sonra o, Vətən uğrunda medalı ilə Laçının azad olunmasına görə və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif olunur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən şəhid əskər Ağayev Ülvünün anasıyam. Ağayev Ülvi 2001-ci ildə Kürdəmir rayonu Ərəb Qubalı kəndində doğulmuşdu. İlyas Məmmədov adına, şəhid İlyas Məmmədov adına məktəbi məzunudur. 2020-ci ildə yanvar ayında hərbi xidmətə yola düşmüşdü. Əvvəlcə Goranboy Ballıqayada xidmət edib, sonra Tərtər 157 çasında xidmət edib. 2020-ci ildə sentyabrın 27-sində müharibə başlayandan Ülvi Talış Suqoşan Laçın istiqamətində döyüşmüşdü. Ağdərədə şəhid olub, oktyabrın 4-ü dəfn mərasimi olub, torpağa tapşırılıb. Ülvi uşaqlıqdan elə vətənpərvər olub, şəhidlər hamısı vətənpərvər olublar, saf uşaq olublar, ancaq Ülvi qüsursuz bir uşaq idi. Ülvi çox ailə canlı, ata-ana qədri bilən, sözün həqiqi mənasında o insanpərvər, fədakar bir evlad idi. Hər gün Ülvi döyüşdən çıxanda bizə zəng eləyirdi ki, bilin ki, yəni sağam. Demişdim, hər gün bir dəfə zəng elə. İnan ki, o zəng eləyəndə Allah and olsun, onun səsində biz qorxu hiss eləmədik. Həmişə deyirdi, atamdan müyağat ol, özünüzdən müyağat olun, məndən arxayın olun, mən yaxşıyam. Nə üçün gəlmişik, dedi ana, biz xidmət eləmək üçün gəlmişik. Ülvi, nə bilim, qorxmaz uşağı idi. İfarlı uşağı idi, sakit idi, heç kəsi sancmazdı. Ancaq söhbət müharibədən gedəndə, vətəndən gedəndə çox sərt olurdu. Özü əlaçı snayper idi Ülvi. Talış Suqoşan istiqamətində döyüşüb, Laçın istiqamətində yolun təmizləyiblər də, Laçın orada döyüşüblər. Ağdərədə şəhid olub, bizim deyənlər bildiyimizə görə buracandı. Vətən uğrunda medalı ilə təltif olunub. Şəhid Ağayev Ülvünün atasıyam. Sentyabrın 12-si idi, axşam çağı idi. Ülvü mənə zəng elədi ki, sabah icazə verirlər mənə, gəldiyinə yanıma. Getdim yanına gəldim. Sentyabrın 27-si Gəncədə idim, zəng elədi gün ortadan sonra mənə. Dedi, papa haradasan, dedim Gəncədəyəm. Dedim, müharibə başlayıb, dedim, bilirəm. Dedim, qorxub eləməyinə, heç nə, dedim, nədən qorxacam. El oldu, dedim, gündə bir dəfə zəng eləyərsən mənə. Hər gün zəng eləyirdi. Deyirdi, hər şey yaxşıdır. Deyirdim, özündən müğayət ol. Deyirdi ki, siz özünüzdən bu, mənə heç nə olmaz. El oldu ki, gəldi, üç günü zəng eləmədi. Ayın 3-ü idi. Onun üçün zəng eləmədi. Ayın 30-undan üçünə kimi zəng eləmədi. 3-ü günü idi, zəng gəldi ki, oğluz yaralanıb. Getdim, mən də Yevlağdan götürdüm, getdim, gördüm ki, oradadır. Şəhid olmuşdu. Getdim, oradan götürdüm, gəldim. Çox yaxşı evladı idi, Allah and olsun. Deməklə qutaran şeydir bu. Elə bir oğlan idi ki, nə bilmə, Allah bütün şəhidlərin hamısına rəhmət eləsin. Özü də yaxşı snayper, atan idi. Snayper, gövcüdə atıcı idi. Sərras atıcı olmuş. Sərras atısı olub. Allah hamısına rəhmət eləsin. Hansı istiqamətdə? Olub Suqoşan, Talış, Ağdərədə də
şəhid olurlarsın? Şey. Mən Azayev Zaur, şəhid Azayev Ülvin qardaşıyam. Qardaşım çox gözəl qardaş olub, vətənpərvər olub. Nə bilmi, ondan çox sözləri var danışacaq, ancaq vətənə sevgisi çox olub. Özü də getdi hərbiyə, dedi ki, mən qalıb işləyəcəm, gələn dövrə. Hər zəngində deyirdi, deyirdi, məzuniyyət eləndə sənədlərimi düzəltəcəm, qalıb işləyəcəm. Sonra zəng eləyirdi, deyir ki, hər şey yaxşıdır. Sentyabrın 27-si döyüş başlayan günü səhər-səhər zəng elədi mənə ki, Sursat dalıcan gəlmişik, hər şey yaxşıdır, əlləyirik. Nə bilim, sonra elə axşam çağı da atama zəng elədi, atam onda evdə dövr idi, Gəncəyə etmişdi. Deyik ki, yaxşıyam, öz-özdən məqat olun, mən yaxşıyam. Bizdən narahat olmayı, əsas sənsən döyüşdə olan. Deyik, hər şey yaxşıdır. Ovşim, sentyabrın 28-ci atam dözmədi, Gəncədən çıxdı, gəldi bəri, bazara etmişdi. Gəldi, gənə zəng elədi, hər elə bir ki, fasiliyə çıxdıqca, nəsə dalıcan eləndə zəng eləyir, tez-tez əlaqə saxlayırdı. O günü də iki dəfəm zəng elədi, elə hər şey yaxşı deyir, əlləyirik. Elə sentyabrın 27-ci günü elə zəng eləyən kimi dedi, iki dənə post saldıq, başlamağımızdan iki dənə post saldıq. Sonra 28-ci günü də dedi, hər şey yaxşı deyir, nə bilim, rəlləyirik, hər şey yaxşı deyir, çox gözəldir. Axırıncı dəfə 29-cu günü, axırıncı dəfə 29-cu günü zəng elədi, iki zəng mənə elədi, bir zəng atama. Birində mənə deyir ki, papam cildən məqat ol, papamla, mamla məqat ol. Bilirdik, ürəyinə damıbmış, deyir ki, kömək gəlir bu gecə. İndi kömək eləcək, axşam qalxırıq Ağdərə təmiz azad eləməyə. Elə Ağdərədə deyilə 30 günü deyəsən şəhid oldu. 30, çünki bizə elə məlumat verilib, 4-ü gəldi dəfil olundu, 3-cü bizə ayın 3-ü, oktyabrın 3-ü. Xəbər elədilər ki, yararlıdır Cuya, kənd nümayədiliyi eləncinə dedi. Atamcıl getdi, papama zəng elədim, deyirdim, millət yığılıb qafiyyə, taydım, hamı bilirmiş. Eləncinə papama zəng elədim, dedi, ay, yaxşıdır. Qolundan, qıçından yaralanıb, heç nə yox, deyir, ağladım, çığırdım ki, nə olub da, mənə düzündür. Dedi, heç nə, dedi, nə olub, dedi, şəhid olub qardaşım. Dedi, başımıza daş düşdü, getdi qardaşım, şəhid oldu. Hamınızı xoş görmüşük. Bildiyiniz kimi bu günlərim şəhidimiz fəqət düşmənin torpaqlarımızın işğalda saxlaması digər şəhidlərimiz kimi də Ülvi qardaşımıza təsir edildi və 44 günlük o vətən müharibəsində Ülvi babamızla digər şəhidlərimiz kimi silaha sarıldı və o torpaqların azad olunmasında qəhrəmanlıqla döyüşlərə qatıldı. Anım günü İmam Hüseyn əleyhissalam başda olmaqla bütün məlakələr onların doğum gününü və yaxud şəhid olduğu günü qeyd edirlər. Yəni o qədər yüksək rütbədədirlər şəhidlərimiz. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də sağlam bədən versin, salamət eləsin onları. Anam müəllim də çox gözəl qeyd elədi, şəhidi hər adama qismət olmur. Hörmətli tədbir iştirakçıları, burada qeyd olundu, bugün biz Ülvi balamızın, Ülvi qardaşımızın doğum gününə yığılmışıq və
doğrudan da danışmaq nə qədər çətin olsa da bir qədər şərəflidir, qürurludur. Və hər birimizə burada qeyd olundu, deyildi, şəhidlərin uca rütbəsi, ali rütbəsi və doğrudan da şəhid valideynləri, yaxınları bunu sadəcə olaraq təskinlik xatirinə deyilən söz kimi qəbul etməlidirlər. Doğrudan da belədir. İnsan var 100 il yaşayır, amma bir ildən sonra elə özünün yaxınları tərəfindən unudulur, yaddan çıxır. Ancaq bugün hər bir şəhidimizin il dönümündə, ad günündə tanımadığı insanlar belə qürurla anır. Ora getməyə tələsir ki, orada olum. Və hər bir şəhidin uyuduğu məkan müqəddəs məkandır. Təbii ki, bugün bu müqəddəs məkana biz yığılmışıqsa, Ülvi bəlamımızın cənnətdəki o müqəddəs yerinə görə yığılmışıq. Və hər bir şəhid o torpaqlar uğrunda öz canını qurban verən oğullarımız Azərbaycan xalqı üçün, özündən sonraki övladları üçün bir yükü qoyub getmədilər. Müstəqilliyi əldə etmək çox asandır. Məktəb, təhsil və gündəlik yaşadığı həyat. Elə hamı oturdu, durdu. Qarabağ problemi necə olacaq? Necə olacaq? Tarix dərsində. Bax, necə olmağının həllini bugün Ülvilər bizə sübut elədi ki, necə olur? Silaha sarılaraq, addım-addım, qarış-qarış, pillə-pillə gəzdi bu uşaqlara Qarabağ torpaqlarında. Və son dəfə ciyərlərinə vətənin havasını çəkib, başını Qarabağ torpaqlarına qoydular. Vətən...